kimin əvəzinə daşasınsa. Aygün bəydən qəfil ölüm haberi pis təsir. Bu günlərdə Aygün xanım ölümü pis təsir elədi və uşaqlığımızı xatırlayıram. Mən inanıram ki, bütün Azərbaycan xalqının böyük hörməti var idi. Yəni xalqın sənətkarıydı da doğrudan da. Hamısını demem, o Əlbaman Məmmədov, İslam Rızayev, Arif Babayev, yəni indi ölüb qalıb, ölənə də rəhmət var qalana da. Sara Qədimova, Tükəzban İsmailova, Saymanla yəni Qutarası, İrəmətli Baba Muradova, Nəsacət xanım. Aygün bəylərin ölümünü eşitmisiniz? Eşitməmişim, indi sizdən eşitdim. Allah rəhmət eləsin. Necə bir müğənni kimi tanıyırdınız onu? Yaxşı müğənni kimi. Mənim hamısına qarşı yaxşı müsbət nəticədir məndə. Ümumi olaraq belə hörmət elədiyim sənətkarlardan biri Flora Kərimovadır. O seydi pis olardım. Yəni ölməsini istəməzdim təbii ki olaraq. Yəni sən Müslüm Məqəbəyevin yaşamasını istəyərdim, belə deyim. Demək olar ki, bir çox məşhurların ölümü bizə pis təsir edib. Belə bu günlərdə Aygün xanımın ölümü pis təsir elədi və uşaqlığımızı xatırlayıram. Düzdür, yaşım çox olmasa da, amma yenə də onun ən əsası tut ağacı mahnısı, bir neçə mahnıları var ki, yəni qəlblərdə qaldı. Necə biri kimi tanıyırdınız onu? Heç kəsdən, mənə elə gəlir ki, heç kəsdə işi yox idi. Öz həyatı üçün, öz övladı üçün, öz karyerası üçün yaşayan bir insan idi və yəni yaxşı bir insan kimi tanıyırdı. Nəzakət Məmmədova, Səxavət Məmmədov və elə Aygün bəydən qəfil ölüm xəbəri pis səsidir. Onu necə bir insan kimi tanıyırdınız? Necə bir sənətkar kimi? Olsa ancaq dinləyicisi olmuşam, bir sənətkar kimi qiymətləndirirəm mən. Başqa onun şəxsi keyfiyyətlərinə qiymət verənmərəm mən. Zənnimcə yaxşı sənətkardır. Bizim xalq musiqisinin və bəstəkar musiqilərinin çox gözəl ifadəsidir. Hüseyin Dəryan ölümü təsirləndirib məni. Ən son Aygün xanımın ölümü bizi hamımızı təsirləndirib. Allah rəhmət eləsin ona. Amma bir xanım sənətkar kimi mən inanıram ki, bütün Azərbaycan xalqının böyük hörməti var idi. Yəni xalqın sənətkarı idi da doğrudan da.